Ölkənin birinci studiyasında qonağımız var. Qonağımız isə millət vəkili Fatma xanım Yıldırımdır və xüsusilə vurğulayım ki, Bərdədən seçilmiş millət vəkilimizdir. Axşamınız xeyirli olsun. Xoş gördük, amma təəssüf ki, belə bir gündə biz buradayıq və bilirəm ki, bu bizim hər birimizin acısıdır. Fatma xanım, nə ad verək buna? Bəşəri cinayət mi deyək, terror mu deyək? Yaxşı, dünya kardı mı, kördü mü, laldı mı? Niyə susulur körpə qətlinə? Məhz körpəni deyəcəm mən. Çünki müharibə şəraitidir. Bilirik, yas saxlaya bilməyəcəyik. Biz davam etməliyik. Amma bəs körpə, günahsız uşaq? Bəli, mən bir mənalı bunu qətliam olaraq adlandırırıq və biz bunu soyqırım kimi qəbul edirik. Dünənki növbəti təxribatdan, terror aktından sonra Bərdə cəmaatı, həlak olmuş insanlar var, 4 şəhidimiz oldu, yaralarımız vardı və bugünkü gün növbəti təkrar Bərdəni hədəf tutaraq və bilirsiniz ki, bombaların atıldığı yer ticarət mərkəzi idi və burada heç bir hərbi hədəf yoxdur. İnsanlar normal günlük həyat tərzinə davam edirdilər. Və ona baxmayaraq, yenə də işğalçı Ermənistan öz çirkin niyyətlərini ortaya qoyaraq, terror aktlarına davam edərək bizim xalqımızı qorxutmağa çalışır, təşvişə salmağa çalışır, panik yaratmağa çalışır. Lakin mən hesab edirəm ki, bu onların məğlubiyyətinin bir simgəsidir. Məğlub olurlar. Döyüş meydanlarında. Son nəfəsdə sadəcə bunlar. Bəli, son nəfəsləridir ki, artıq bu çirkin əməllərə əl atırlar. Və dünyanın bu məsələyə cavab verməməsi bir mənalı belə qeyd eləmək olar ki, bu bölgəni daimi gərgin tutmağa çalışırlar. Bu bölgədə bu münaqişənin həllini tapılmaması onların işinə yarayır bir növ. Bugünkü gün ateşkəs elan olunması üçün çağırışlar eləyən, sülh məsələlərini danışmaq üçün çağırış eləyənlər niyə indi hal-hazırda həm dünən, həm bugün susublar? Bunun əksi baş versəydi nə olacaqdı? Bunun əksi baş versəydi, inanın ki, bütün dünya bəlkə də ayağa qalxardı, ədalət tələb eləyərdi. Lakin bugünkü gün müzəffər ordumuz özü ədaləti bərpa eləyir. Və Bərdə sakinləri, Bərdənin ümumiyyətcə Bərdə şəhərinin Azərbaycan tarixində xüsusi bir yeri var və bərdərlər həmişə mərd insanlar olublar, döyüşkən olublar, öz torpaqlarını qoruyublar. Beləliklə, biz niyə Gəncə, niyə Bərdə sualına da cavab vermiş olduq? Bəli, bəli, elədir ki, var. Bugünkü gün mən bura gəlmədən də Bərdə sakinləri ilə danışdım və hamısının bir sözü oldu ki, biz heç nədən çəkinmirik, qorxmuruq, tək ki, canan prezidentimizi Allah taala qorusun, Mehriban xanımı Allah taala qorusun, biz axıra qədər buradayıq. Münaqişənin ilk günün Bərdədə 150 mindən çox əhali var və bu əhali hamısı öz yerindədir. Dünənki bu hadisədən sonra da gördünüz ki, bunun miqyasının çox olması bugün də bunu göstərdi ki, insanlar evlərindədir, heç kim Bərdəni tərk eləməyib. Düşman çalışır qorxuzmağa, düşman çalışır ki, bu şəhərlər boşalsın və bir təşviş yaratsın, daxili bir münaqişə yaratın, amma görürəm ki, bunu biz əminliklə deyə bilərik ki, bugün biz bütün tökülən qanların cavabını döyüş meydanlarında əskərlərimiz, müzəffər ordumuz tərəfindən veriləcəkdir və torpaqlarımız azad olunaraq biz düşmana öz layiqli cavabını verəcəyik. Tamamilə doğrudur və dünən dünyasını dəyişənlərin sayı 5 idi. Bugün 21 və artıq 26 nəfər. Təbii ki, biz bir tək can itkisini ödəyə bilmirik. Digər itkilər dövlət tərəfindən ödəniləcək də, kompensasiya olunacaq da. Əlbəttə. İnsanlar görürsünüz, danışanda da, reportajlarda da deyirlər ki, dağılsın, tökülsün evlərimiz. Tək ki, torpaqlarımız adı. Çünki biz bunu... Bu həsrəti 30 ildir gözləyirik. Biz həmişə arzu eləmişik ki, torpaqlarımıza qayıdaq, dədə-baba yurdumuza qayıdaq və bu hisslərlə yaşamışıq və hər zaman da hazır olmuşuq belə bir hadisələrə, hər zaman hazır olmuşuq ki, sülhlə olmasa da bizim dövlətimiz deyib ki, bir mənalı bu məsələ həll olunmalıdır, müharibə ilə də həll olunsa da, müsul ilə də həllini tapmalıdır. Və bugün biz nə istəyirik? Biz xalq olaraq tələb edirik ki, bizim torpaqlarımızdan... Öz torpaqlarımızdan. Öz torpaqımızdan. Yəni, Ermənistan əskərinin silahlarını qoyub çıxması. Mənim.
Artıq onlar demək olar ki, məğlub olur, itkilər verirlər və bunu daxili öz ictimaiyyətindən gizlədirlər, özlərini qəhrəman elan edirlər. Lakin bizim belə bir çətin reliefdə onların 3 il, 4 il işğal torpaqlarımızı işğal etdikləri o müddəti biz 30 günə həll elədik. Çox doğru və biz sizinlə Paşinyanın dünənki müraciətinə də toxunacağıq. Arxa kadrlarda Bərdədə baş verənlərlə bağlı görüntülər gedir və siz dediniz ki, bizim hər birimizin amalı torpaqlarımıza geri dönməkdir. Siz Şuşadansınız. Bəli, əslən Şuşadansınız, bəli. Və biz sizə də məhz Şuşaya geri dönməyi arzuluyuruq. Və sizin Şuşadan bir xatirəniz var. İstəyirik sizinlə çətin də olsa, amma əslində bugün o qədər də çətin deyil. Çünki ora dönəcəyimiz gün çox yaxındadır. Və artıq ekranda tamaşaçılarımız da görür. Göstərsin sizdə. Bəli, bu mənim nənəmin cəhizidi və Malbəlinə olan qətliamların şahididir. 18-ci ildə bu görmüşdü o qətliamları. Və təkrar bir... O qədər yaşı var. Bəli, bəli. 100-dən çox yaşı var. Və son Qarabağ müharibəsində 90-cı ilən əvvələr genə də şahid oldu. Biz bunu qoruyub çıxardıb saxlaya bildik. Və o ümidlə saxlayırıq ki, biz mütləq onu genə Malbəliyə qaytaracaq. O öz yerinə çatacaqdır. İnşallah. Bugün bu ümidlərin artıq üfüqünü, işığını, ilkini görmüşük və davam da edirik. Və gəlin Paşinyanın dünənki müraciətinə geri dönək. İnsanın sərsəm bəyanatlarının həddi hüdudu yoxdur. Bu qədər fakt, bu qədər reallıq. Biz hər şeyi sübutla danışırıq. Amma bununla bərabər insan hətta ən sıravi, belə deyək, artıq əlac qalıb körpə əlinə verməyə silahı. Nə etmək istəyir? Ümumiyyətlə, erməniləri yer üzündən mi silmək istəyir adam? Yoxsa tam fərqli bir məqsəd var? Yəni, buna anlam vermək mümkün olmur. Bilirsiniz, bu məsələlərdə Paşinyanın qeyri-adekvat yanaşması, hər dəfə bir bəyanatlarla çıxış eləməsi bütün dünyayı da çaşdırıbdır eyni zamanda. Gəh deyir, atəşkəs olsun, dünya liderlərinə zəng eləyir, ondan sonra terror aktları törədir və onu ayasızcasına inkar edir. Yəni, bu da qəbul olunmazdır. Eyni zamanda da, dünənki çıxışında da güzəşlər istəyir. Hansı güzəşlərdən danışa bilər indi o? Biz bugünkü gün işğaldan azad olmuş torpaqlarımızı öz canımızla, qanımızla azad etmişik. Və biz bugün güclü tərəfik, biz güclü ölkəyik. Biz bugün əslində bütün regionu sülh əminamanlıq gətiririk. Terrordan təmizləyirik bu bölgəni. Görürsünüz ki, tək bu bölgədə deyil, bu terror, Ermənistanın terror aktları həmişə dünyada baş veribdir. Müxtəlif ölkələrdə baş veribdir. Və bugün Azərbaycan ordusu 21-ci əsrin müasir ordusu demək olar buna, bu terrora son qoyur. Və sizin fikriniz çox maraqlıdır. Baxın, 3 dəfə atəşkəsə imza attıq. Üçünün də səhərisi onlarla insan itirdiyimiz terror aktları. Və yenidən görüş gözlənilir Xarici İşlər Nazirliyinin Cenevrədə sabah üçün. Necə düşünürsünüz? Ümumiyyətlə, atəşkəsə bundan sonra getməyimizin bir yeri varmı? Ümumiyyətlə, bizə lazımdır mı bu atəşkəslər? Ki, sabahsı biz terrorla yuxudan oyanırıq. Biz hər zaman dövlət olaraq münaqişənin sülh yoluna həll olmasının tərəfdarı olmuşuq və bunu bəyan etmişik. 30 ilə yaxın görüşlər keçiribdir Minsk qrup həmsədrlərindən. Lakin bu görüşlərin heç bir nəticəsi olmaması və bugünkü gün 3 atəşkəsdən sonra növbəti gün mülki şəxslərə törədilmiş terror aktları, körpələrə, qətliyama yetirmək, analarımızı, yaşlılarımızı, bu onu göstərir ki, bu dövlət ancaq yenə də güclənmək üçün bir müddət özünə qazanmaq istəyir. Bu məsələni sülh yolunun həll eləmə tərəfdarı deyil. Hətta sizin qeyd elədiyiniz kimi sabahki görüşündən öncə bu məsələni, bu terror aktını törətmək nə deməkdir? Bu deməkdir ki, bu görüşün etibarlığını xələl gətirir və bu görüşün əks tərəfi sülh tərəfdarı olmadığını bir daha göstərir. Görünən budur ki, beynəlxalq hüquq ümumiyyətlə dünyada hörmət edən yalnız bizik. Amma təbii ki, biz doğru yoldayıq və bu yoldan da heç zaman geri çəkilən deyirik. Biz sizə çox təşəkkür edirik, Fatma xanım. Və mənim ən böyük arzum Şuşa qələbəsindən sonra biz yenə bir daha burada görüşək. Ali Başkomandan rəhbərliyinə mütləq bizim ordumuz tarixi bərpa, ədaləti bərpa eləyəcək. Çox sağ olun, minnətdaram. Yenidən görüşmək ümidi ilə siz ölkənin birinci studiyasındasınız.